gün Şirvan şəhərində Novruz bayramı ilə əlaqədar olaraq Günərzi qayığı mərkəzində çətin həyat şəraitində və xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün Qədirxum ailəvi istirahət mərkəzində bayram şənliyi təşkil edilib. Tədbirdə körpə fidanlarımız müxtəlif atraksiyonlardan istifadə edərək əyləniblər. İlk öncə qarşına gələn Novruz bayramı münasibətən bütün Azərbaycan xalqını təbrik edirəm. Bizim Şirvan şəhərində yerləşən baxımsız sosial təhlükəli vəziyyətdə olan uşaqlar iş mərkəzi və Günərzi qayğı mərkəzinin çətin həyat şəraitində olan uşaqların Qədirxum ailəvi istirahət mərkəzində bayram tədbiri keçirilir. Bununla bağlı, yəni bu tədbirlə bağlı Qədirxum ailəvi istirahət mərkəzinin rəhbərinə öz təşəkkürümü bildirirəm. Bir daha bayramınız mübarək olsun. Çox sağ olun.